Azərbaycanda sabah olan hava şəraiti açıqlanıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətinin verdiyi məlumata görə, fevralın 24-də Bakıda və Abşeron yarımadasında ara bir qar yağacağı, bəzi yerlərdə intensiv olacağı gözlənir. Yüzgül şimal-qərb küləyi əsəcək, çoxuğun olacağı ehtimalı var. Havanın temperaturu Bakıda və Abşeron yarımadasında gecə və gündüz 0-4 dərəcə aşağıda olacaq. Atmosfer təzyiqi normadan yüksək. 771 mm çivistanından 779 mm çivistanına yüksələsə nisbi tövəd 85-95% təşkil edəcəyi. Gecə və səhər yolların buz bağlayısa göstənilir. Fevralın 24-də Azərbaycan rayonlarında hava şəraitinin ara bir dumanlı, yağıntılı olacağı, qar yağacağı Bəzi yerlərdə intensiv və güclü ola biləcək göstərilir. Mülayim qərb küləyi əsəcək, ara bir güclənəcək. Havanın temperaturu gecə və gündüz 2 dərəcə şaxtadan, üst səviyyədə isti, dağlarda gecə 5-10, gündüz 0-5 dərəcə şaxta olacaq. Dağlıq və dağətə ərazilərdə yolların buz bağlayacağı gözlənilir. Tibbi meteoroloji xəbərdarlığa gəlincə, fevralın 24-də Abşurun yarımadasında Gözləxə xəsrə küləyi fonunda temperaturun kəskin aşağı enəcəyi göstərilir ki, bu da əksər insanlar üçün allergiksizdir. Hörmətli izləyicilər, gündəlik xəbərlərdən xəbərdar olmaq üçün kanala abunə olaraq bildirişləri açmağı unutmayın.